Terminal alkenlər güvətli əsaslarla reaksiyaya girəndə özlərini zəif turşular kimi aparır. Məsələn, natrium amid kimi. Buradakı NH2- mənfi ilə natrium müsbətə natrium amidəmənə gəlib, hansı ki, güvətli əsasdır. Əgər amid aniyonu özünü əsas kimi aparsa, bir tək elektron cütü və bu azot bu protonu qoparacaq. Bu terminal alkindəki turşu protonudur və bu protonları burada qoyub karbona müdaxilə edir. Əgər NH2- mənfini götürsəm, o da H+ çəkəcək. Bu da NH3-ü formalaşdıracaq. Beləliklə, özünə 3 hidrogen birləşdirmiş azotumuz və bir cüt sərbəst elektronumuz var. Natrium amid əsas kimi davrandıqda son məhsul kimi amoniak əmələ gətirir. Bəs digər reaksiya məhsulu nədir? R qruplu başqa bir karbonla 3k rabitə ilə birləşmiş karbonumuz var və bu karbonun bir cüt işlənməmiş elektronu var. Buradakı bu elektronları, bu rabitədəki elektronlar idi. O elektronlar bu karbona doğru meyl edir. Bunu Bu şəkildə bir mənfi yük verir. Biz burada karbonion aldık. Həmçinin bu hissə alkenit anyonu adlanır. Beləliklə bu alkenit anyonu karboanyondur. Bu nisbi sabit qoşulmuş əsasdır. Çünki buradakı bu 2 elektronlar sp hibrid orbitalında yerləşib, hansı ki daha çox s xarakterlidir və uyğun olaraq kiçikdir mənfi yüklü elektronları karbonun müsbət yüklü nüvəsinə bir balaca daha yaxındır burada. Belə ki, bir şey qoşulmuş əsası stabilləşdirir. Hansı ki, terminal alkenin özünü biz bir dəfə alkenit anionu aldıq. Bu alkenit anionunu alkilasiya reaksiyası üçün istifadə edə bilərik. Gəlin davam edək və alkenit anionunu buraya yenidən çəkək. Bu hissəni çəkməyə başlayıram. Bu R qrupudur. Karbon atomlarını birləşdirən 3 qat karbon rabitəmiz və bu karbonun üzərində mənfi yük var. Bu indi nukleofil kimi davranana bilər. Yəni mənfi yüklənmiş anion özünü nukleofil kimi aparır. Biz bu alkilin anionunu alkil hallogenidlə reaksiyasına aparaq. Gəlin davam edək. Alkil hallogenid çəkim bura hidrogen əlavə edəcəm və hallogeni isə sağda bura qoyacağam. İşlənməmiş elektron cütlərini də qoyuram. Gəlin buraya bir R qrupu və bir hidrogendə buraya çəkək Alkil halogenid budur. Güclü nukleofil və çox sterik şəkildə maniyə törətməyən alkil halid ilə reaksiyaya versəniz, bu əsas alkil haliddir. SN2 reaksiyası alacaqsınız. Düşünün ki, bu SN2 reaksiyası kimi gedir. Alkil halogenidimizin karbon və hidrogen atomları arasında polar rabitə var. Halogen daha elektron mənfi olduğundan elektronları özünə çəkir və onun və karbonun arasındakı rabitə ona daha yaxın olur. Belə liklə bu halogen qismən mənfi olur. Buna görə də bu karbon qismən müsbət olur. Nəticədə elektrofil almış oluruq. Buradakı karbon qismən müsbət yüklüdür. O elektron istəyir. Əlbəttə ki, o elektronlar nukleofilimizdə var. Beləliklə, karbondakı işlənməmiş elektron cütləri elektrofilə hücum edə bilər. Yəni nukleofil elektrofilə hücum edir. Bir SN2 mexanizmi. Unutmayın ki, qoşulmuş bir mexanizmdir. Yəni nukleofil elektrofilə hücum edir. Eyni zamanda siz qrupdan ayrılırsınızsa, o da buradan ayrılır. Xüsusilə bu elektronlar halogenə zərbəyə başlayır. Gəlin davam edək və reaksiya məhsulunu yazaq. Karbon atomları ilə 3 qat rabitəli R qrupumuz var. İndi o hələ də başqa karbonla birləşib. Biz bu reaksiyada karbon-karbon rabitəsi yaratdıq. Hidrogen burada yuxarıdadır. Bu R qrupu halada buradadır. Bizə doğru istiqamətlənir və hidrogen isə bizdən fəzaya doğru istiqamətlənir. Həmçinin burada 4 hidrogenimiz var, hansı ki 4 işlənməmiş elektron cütü və mənfi bir yükü var. O anion kimi stabildir. Yaxşı, bu alkilləşmə reaksiyasıdır. Düzdür. Alkilimizə alkil qrupu qoşduq. Yəni alkil qrupumuz da bu karbondan təşkil olunurdu. Nə olur olsun bu R qrupu buradadır. Biz yeni karbon-karbon rabitəsi əldə etdik. Elədir. Mi? alkinimizi alkilləşdirdik. Alkiliyasiyanın ardınca gedən bir turşu əsas reaksiyasına baxaq. Elə isə gəlin asetilenlə yeni ən sadə alkin ilə başlayaq. Bizim üçqat rabitə ilə digərlə birləşmiş karbonumuz və həmçinin hər iki tərəfdə 2 hidrogenimiz var və biz bunun natrium amidlə reaksiyasını aparacağıq. Bilirik ki, natrium amid güclü əsastır. Əgər biz birdən çox Ekvivalent istifadə etsək, o bu turşu protonlarının birini götürmək üzrə olar. Gəlin deyək ki, sağdakı protondur və biz bu protonu itirməkdəyik. Biz bu iki elektronu bu karbonun gerisində buraxaraq bu karbonu mənfi yüklədirik. Daha sonra müsbət yüklü natrium ionu mənfi yüklü karbonionla bu şəkildə reaksiyaya girir. Beləliklə bu ilkin reaksiyadır, yəni alkinit anionunun əmələ gəlməsidir. Sonra alkilasiya etmək istəyirsinizsə, bu ayrı bir reaksiyadır. Bunu götürüb etil bromidlə reaksiyasına aparırıq. Yəni CH3CH2brom nə baş verəcəyini düşünsəniz, karbonun üzərindəki tək elektron cütü bu karbona halogeninizlə birləşmiş karbona hücum edəcək. Halogen ayrılacaq və siz bu alkil qrupunu alkinin üzərinə qoyacaqsınız. Alkini etil qrupu ilə tamamlayacağıq. Gəlin davam edək. Və bunu çəkək. Xüsusilə bizin hidrogen və bundan başqa 3 qat rabitəli karbonumuz var və biz alkil qrupunu da bura qoyuruq. Yəni CH2 CH3 bu şəkildə olacaq. Alkinimizi alkilləşdirdik. Üzvi sintezdə bu çox əhəmiyyətli reaksiyadır. Gəlin aldığımız molekula baxaq və bundan başqa bir şey də alaq. Qoyin davam edim və bunu burada yenidən çəkim. Bu alkenə baxsaq, biz bunu bayaq almışdıq. Gəlin reaksiyanı aparaq, iki mərhələli. Birinci bunun əsasla reaksiyasını yenidən aparaq. Natrium amidi burada istifadə edək. İkinci mərhələdə isə onu birlik alkil halogenidlə reaksiyaya aparaq. Buraya birlik alkil halogenid çəkək və bizim molekulumuz budur. Gəlin öz özümüzə düşünək ki, nə baş verir. Mənim güvətli əsasım var. Alkinin solunda hələ də turşu protonu var, düzdürmü? Yəni proton burada sol tərəfdədir. Əsasın edəcəyi şey budur. Əsas protonu qoparmaqla mənfi yüflü karbonion əmələ gətirir. Sonra bu anion SN2 reaksiyası üçün nukleofil olacaq. Bunu düşünəndə buradakı bu elektronlar karbona Bir mənfi yükünü verib bütün hallarda bura gələcəklər. Bu karbona hücum edir və bu alkil qrupunu bütövlükdə bu karbona birləşdirir. Davam edək və reaksiya məhsulunu çəkək. Yekun olaraq benzol halqası almaqdayıq. Gəlin yenə davam edək və bura benzol halqamızı çəkək. Elektronlarımızı benzol halqasının ətrafına qoyaq. Benzol halqasındakı CH2-dir. Bu qırmızı rəngli CH2, hansı ki burada işarə eləmişik və bu alkil qrupudur. Hansı ki biz onu alkinə qoşmuşduq. Yaxşı, davam edək və alkinimizi çəkməyi tamamlayaq. Beləliklə, indi bizim 3qat rabitəmiz var, doğrudur? Karbon 3qat rabitə ilə başqa karbona birləşib. Etil qrupumuz, yəni CH2CH3. Növbəti videoda terminal alkinin turşuluğunu necə istifadə edərək alkilləşdirib müxtəlif sintez problemlərini edəcəyimizi görəcəksiniz.